Zabrat Məhəmmədi yolunun üzəri Xəzər Bağları yaşayış kompleksində ümumi sahəsi 140 kvadrat metr olan qanuni 3 otaqlı təmirsiz mənzil satılır. Mənzil 10 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bura kompleksin giriş hissəsidir. Belə səliqəli həyəti var. Geniş həyətdir. Sağdakı bina bloklarına artıq çıxarış verilib. Bu bloka isə yaxın vaxtlarda çıxarış veriləcəkdir. Bura uşaq oyun meydançasıdır. Geniş həyətində parkinqi var. Mənzil qeyd elədiyim kimi 8-ci mərtəbədə yerləşir. Polskvaznoy mənzildir. Keçək daxili ilə sizi tanış eləyim. Bura blokdur. Sigma liftlərdir. Blokları da səliqəlidir. Bura mənzilin giriş hissəsidir. Mənzilə daxil olanda üzbəüz qonaq otağı, geniş qonaq otağı var. Təxmini 28-30 kvadrat sahəsi olar. Və qarşısında eyvanı, böyük eyvandır. Qaz sayğacı quraşdırılıb. Qeyd edeyim ki, binada yaşayış var, qaz, işıq, su hamısı daimidir və görünüşü Zabrat Məhəmmədi yol istiqamətinə, qarşısı açıq belə mənzərədir. Qeyd edeyim ki, yaşayış kompleksinin özündə təmirsiz mənzillər 1400 manatdan təklif olunur. Ona görə bu təklif elədiyim mənzil çox əla təklifdir. Və bura mətbəx hissəsidir. Geniş mətbəxi var. Və eyni istiqamətə çıxışıdır. Sanitar qovşaq, ümumi 2 sanitar qovşağı var. Bura yataq otağıdır. Gün görən mənzildir. Qeyd edeyim ki, binaya çıxarış veriləndə bu bloka artıq bu qiymət olmayacaqdır. Ona görə vaxtında dəyərləndirmək lazımdır təklifi. Bura digər yataq otağıdır. Eyni istiqamətə baxır. Mənzil təkrar qeyd edirəm, 10 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 140 kvadrat metr sahəsi var. Bugünkü günə start qiymət 135 min manat. Kimə maraqlı olsa bizimlə əlaqə saxlaya bilər. Təşəkkür edirik.